Videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Aramsız qar Türkiyəni cənginə alacaq. Hava kəskin soyuyacaq, temperatur ən azı 15 dərəcə aşağı düşəcək. Azərbaycan TV xəbər verir ki, bu proqnozla iPhone Kocatepe Universitetinin müəllimi Ozan Bozyur çıxış edib. Alim deyib ki, soyuq hava kütləsinin ölkə ərazisinə daxil olması gələn ayın 20-sinə təsadüf edir. Onun sözlərinə görə 20 dekabr, 20 yanvar tarixləri Türkiyədə havanın ən sərt keçdiyi dövr olacaq. Ozan Bozyur Türkiyənin 35 vilayətində hava şəraitinin daha kəskin keçəcəyini vurğulayıb. Qeyd edib ki, 30-40 sm qalınlığında qar yağacaq, yollar buz bağlayacaq. Mütəxəssisin sözlərinə görə dəhşətli soyuqlar özünü ən çox İstanbul, Ədirnə, Yozgat, Sivas və Ankarada göstərəcək. Azərbaycanda və dünyada olan ən son xəbərlərdən xəbərdar olmaq üçün Azərbaycan TV kanalına abunə ol və bəyən.